Sosial şəbəkə istifadəçilərindən biri Nablanda yerləşən bir villanın fotosunu paylaşaraq, onun Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbəri Salih Məmmədova aid olduğunu bildirib. Belə ki, istifadəçi villanın 40 otaqdan ibarət olduğunu, 1 ilə tikildiyini və 12 milyona başa gəldiyini də iddia edib. Maraqlıdır ki, bəzi saytlar hətta bu qeyd-səhih məlumatı xəbərə də çeviriblər. Əlbəttə, villanın kimə məxsus olması mübahisələndirilsə də, 40 otaq və 12 milyonluq ifadələri ilk baxışdaca şübhə oyadır. Fotoda görünən bu villa doğrudan mı 40 otaqlı və 12 milyon dəyərində ola bilər? Bununla bağlı açıqlama verən əmlak eksperti Ramin Osmanlı deyib ki, fotoları yayılan villanın 40 otaqdan ibarət olması mümkün deyil. Bunu pəncərələrin sayından da müəyyən etmək olar. Pəncərələrinin sayına və villanın kənardan görünüşünə əsasən, ölçülərinin 15-15-ə olduğunu demək olar. Villanın 2 mərtəbə, mansard ən altda isə texniki mərtəbə olduğunu nəzərə alsaq, deyə bilərik ki, villa 2 mərtəbədən artıq deyil. 15-15-ə ölçüləri ilə yanaşsaq və təqribən hər mərtəbəsini ümumilikdə 225 kvadrat hesablasaq, evin maksimal sahəsi 750-800 kvadrat metr edir. Villanın içinin təmiri ilə bağlı məlumatımız yoxdur. Standart təmirli olduğunu nəzərə alsaq, fotolara nəzərən həyətyanı ərazisini təqribən 10 sot olaraq götürsək, bu villanın maksimum 1,5 milyon qiyməti ola bilər. Əlbəttə, tam peşəkar qiymət müəyyən etmək üçün evin dəqiq ölçülərini, yerləşdiyi ərazini və təmir səviyyəsini bilmək vacibdir. Göründüyü kimi, villanın dəyəri və imkanları haqda olan qeyri-səhih informasiya bütövlükdə paylaşımın mahiyyətini şübhə altına alır. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.